Əməliyyat axtarış tədbiri nəticəsində istintaqa təqdim edilən şəxsin idarə etdiyi minik maşınına baxış keçirən zaman AKS-74 tipli avtomat, 2 ədəd patron sandığı və patron aşkar edilərək götürülüb. Sabırova dərəvinin ərazisində polis əməkdaşları saxladı. Maşınımdan avtomat çıxdı. Ona təhvil verdim polis bölməsi. Sabırova dərəvinin polis şöbəsində əməkdaşların keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Saatlı rayon sakini Bayramov Elan Qalibovun idarə etdiyi VAZ-21011 markalı avtomobilə baxış keçirilmiş, baxış zamanı avtomobilin arxa oturacağında bir ədəd AKS markalı avtomat, həmin avtomata aid 2 ədəd dolu sandıq, ümumilikdə 76 ədəd patronlar aşkar edilərək götürülmüşdür. Faktla bağlı ERTŞ-in istintaq bölməsinin cinayət işi başlanmış, istintaq davam etdirilir. Aydın Yavərzadəyev, Gizabdurrahmanov, Dünya TV.